Aziz izleyiciler, bu 210 heyvandır. Bu 210 baş damazlıq öz qapımızın heyvanı, vallahi öz fermamızın, öz təsərrüfatımızdır. Hamısı da bax belə, yəni yerlinləşir, bu 12 ləmiyə doğuşur. Yəni içindən neçəsi doğub, başlayıb, doğum başlayıb. Yəni hamısı belə soft bosqərə şişəklərdir. Özünüz də görürsünüz, ey bax bu yoncan içində yeyir, sadəcə pul ehtiyacı olduğuna görə biz bu heyvanı satmaq qərarına gəlmişik. Yani böyle bunu kim alıp aparsa bu koyunda onun ürəyi istediği kadar, ürəyi istediği kimi xeyir var. Çünkü hamısı bak böyle duruna boğaz, birinci, ikinci qarına bozkara şişeklerdir. Bak böyle, yani görürsünüz bak çiliftmeler hamısı bozkara şişeklerdir. Bak bunun özüdür, deyir, bak bunun özüdür. Bak deyir bozkara şişeğin özü çekirəm, baxın. Yani burada, yani ben koyun içində koca koyun saxlamıram. Özüm öz damazlıq heyvanım olduğuna göre, mən hər payız bunun içine quzu qatıram. Hər quzu vaxtı quzu qırxıb quzu qatıram. Faraş quzudan quzu qatıram. Bak qara şişəkli yerlinliyib bak. Göstərə bilərəm bak yerlini doldurub. Yani içində də 12 dənə qoş var. 210 qoyun heyv. 210 onbaş heyvandır. Yani öz təsərrüfatımızın, öz qapımızın. Yani özümüz üçün saxlayıb becərdiyimiz heyvandır. Sadəcə olaraq pul ehtiyacı olduğuna görə satırıq. İndi real alıcılar, real alan şəxslər, alan qardaşlar gəl alıb aparıb özləri üçün məhsul xeyir, bərəkət götürə bilərlər. Bax belə yerlinləşən hamısı bozkərə şişəklərimiz 210 heyvandır. 12 dənəsi qoşdur, qalan doğar qoyundur, doğan şişək. Bax belə yerli şişəklərdir. Yəni almaq istəyən qardaşlar buyurub zəhvurub maraqlanıb gəlib baxa bilərlər. Qoyun Ağcabədi rayonundadır. Ağcabədi rayonunun qırağındadır. Trasın qırağında, yatağımız da trasın qırağındadır. Yani kim almaq istəsə, əlaqə nömrəsi yerləşdirəcəyin. Gəlib buyurub, baxıb ala bilərlər. Əlaqə nömrəmiz 050-891-39-94-dür. 050-891-39-94-dür. Almaq istəyən şəxslər buyurub, zəh vurub, maraqlanıb gəlib baxa bilərlər. Yani bunun hamısı 1, 2, 3-cü qarına şişəklərdir. 4-cü qarına 5 dənə, 10 dənə qoyun olar. O da ekit cildilər deyən onları yani elə saxlayıram qoyun içində. Çey qoyun. Hər tərəfli çəkirəm ki, ətraflı baxasınız. Yani demiyəsiniz ki, qoyunu topalayıb topa çəkir. Qoyunu yanı dağıdıram, dağınıqda çəkirəm ki, hamınız görəsiniz ki, qoyun nətərdir. Necə videoda, necə var elə də qoyunum elədir. Gəlib, yəni sizə bəyən adamlar görərsən video çəkib başqa qoyun üstə göstərir. Amma bu şəxsən həmin qoyundur, həmin çəkilişdə video ilə də gəlib, həmin qoyuna da baxa bilərsiniz. Bax, bir ilki quzulandı, bax, kraskalı quzulardır, bax, to, hələ kürək yarmayıb, hələ quzudur. Bozkərə təvə qulaq, bax, baxa bilərsiniz, bax, budur, deyə, bax, bunun özüdür, bax. Bir iki quzulardan qatmışam bax. Tam hələ bunlardan quzu çıxmayıb. Bunlar quzu doğmayıb. Bu da ha baba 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 baba. Bir buna bax bax bax. Hamısı buna bax. Bunun özünə bax. Hələ bunlar quzu. Bunlar quzudur. Qırxıb qatmışam qoyunu. Hamısı damazlıq şişəklər. Yəni birə-birə. Bunun özünə bax. Hələ quzu doğmayıb. Bax yelinliyindir. Yəni deyə ha tutub bir-bir belə buraxıram. Baxın bax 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 qardaş əziz izləyicilərimiz. Buyurub baxa bilərsiniz. Gəlib alıb aparıb özünüzün təsərrüfatınızda yetişdirib bunu xeyir görə bilərsiniz inşallah.